Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənənyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyevin sərəncamı ilə Goranboy rayonunun avtomobil yollarının tikintisinə 3,6 milyon manat ayrıldı. Ölkəmizdə COVID-19-a yoluxma sayı kəskin azaldı. Bu virustan 17 nəfər vəfat etdi. Azərbaycanda vaksin olanların sayı sürətlə artır. Qazaxda gün ərzində təxminən 600 nəfər booster dozu üzrə peyvənd olunur. Kəlbəcərin Tux kəndinin məşhur nəslindən reportajımız var. Hazırda xarabalığı xatırladan bu tikili Məlik Yeganovların bəylik mülküdür. Həyat qəzetinin ipək parça üzərindəki ilk nömrəsi hansı muzeydə saxlanılır? Gördüyümüz bu eksponat Dahi Mütəfəkkir Əli Bey Hüseynzadə tərəfindən 1905-ci ildə çap olunmuş Həyat qəzetinin bir səhifəsidir. Və təfərrüatı ilə Prezident İlham Əliyev Goranboy rayonunun Dəli Məmmətli, Düzqışlaq, Baxçakürt, Dəyirmanlar, Azad, Nizami avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 14 min nəfər əhalinin yaşadığı 6 yaşayış məntəqəsini birləşdirən həmin avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə dövlət büdcəsindən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 3,6 milyon manat ayrılıb. Qarabağı, o cümlədən də Tux kəndini 30 illik işğaldan azad edən qəhrəmanlara hər zaman borcluyuq. Onlar vətəni bütövləşdirib bizə zəfər sevinci yaşatdılar. Bu yolda canlarından keçənlər də oldu. Növbəti sujetdə onlardan daha biri şəhid mayor Əlövsət Məmmədovun xatirəsini anacağıq. Bugün onun doğum günüdür. Əlövsət Məmmədov Azərbaycan ordusunun gənc və yüksək istedadlı zabitlərindən olub. Nümunəvi xidməti və intellektual səviyyəsi ilə daim seçilib. İngilis, alman və rus dillərini mükəmməl bilib peşəkar zabit. İnsaylı hərbi hissənin rabitə rəisi vəzifəsində çalışırdı. O vəzifədə onu özü qazanıb, bütün uğurları, 10 il sözü xidməti elibdi, onunla valideynə, aliyə, hər bir kəsə yaxşı olub. Onun qəti səhv səhətləri olmayıb da həmin uşaq. Allah rəhmət eləsin zəmi şəhidlərimizi. Yəni onların sayəsində biz bugünkü günü burada belə bir yığıncaq keçirdirik. Vətənə bağlı insanıydı. Elə hərb sənətini seçməsi də bu istəkdən, xüsusən düşmənə nifrətdən qaynaqlanırdı. Aprel döyüşlərində də şücaət göstərən Əlövsət haqq savaşına ilk gündən qoşulur. Cəbrayılın və Xocavəndin işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə böyük şücaət göstərir. Dəfələrlə silahdaşlarının həyatını da xilas edir. Mənim balam çox mərd, vətənsevər oğlan idi. Xalqını, ailəsini, elini, obasını sevən oğlan idi. Mən balamla fəxr eləyirəm. Mənim balam evdən yox, eldən gedib. Elin balasıdır. Mayor Əlövsət Məmmədov noyabrın 8-də Xocavənddə strateji yüksəkliklər uğrunda gedən döyüşdə əbədiyyətə qovuşur. Düşmən üzərində zəfər çalmağımıza 2 gün qalmış şəhidlik zirvəsinə ucalan Əlövsətin bugün 34 yaşı tamam olur. Qısa ömrünə dünya boyda qəhrəmanlıq sıxdıran peşəkar zabit ailə başçısı kimi də nümunəvi olub. Uğrunda canını verdiyi vətənə 3 övladı əmanət qalıb. Azərbaycan ordusu onun kimi, nəinki onun kimi, çox onun sayda yüksək rütbəli zabitlərini itirdi. Amma bunun sayəsində vətənimiz işğaldan azad olundu. Vətən uğrunda, torpaq uğrunda, canından, qanından keçən bir çox igidlərimiz oldu. Mayor da onlardan birisi. Mayor Əlövsət Məmmədov doğulduğu kənddə, Goranboyun Muzdurlar kəndində torpağa tapşırılıb. Döyüşlərdə göstərdiyi şücaətə görə dövlət başçısının sərəncamları ilə 3-cü dərəcəli rəşadət ordeni, eləcə də vətən uğrunda igidliyə görə Xocavəndin azad olunması medalları ilə təltif edilib. Ruhun şad olsun, cənab mayor. Şəhidlər ölməyib, ölməyib mayor. Atamın cismi də, ruhu da şaddır. O mayor ki, var gücü ilə düşmənlərə dağ çəkdi. O mayor ki, hər anında vətəndə düşünüb. Ruhun şad, məkanı cənnət olsun, mayor Əlövsət. Xaliq Qurbanlı, Fuad Quliyev, Günel Habil qızı, Cavid İsmail, ASTV Xəbər. Buraxılışımız davam edir. Koronavirusla mübarizədə ən effektiv üsul vaksinasiyadır. Ölkəmizdə vaksin olunanların sayı sürətlə artır. Təxminən 13 milyon doza vaksindən istifadə edilib. 168.500 dozası Qazax rayonunda vurulub. Bu rayonda gün ərzində təxminən 600 nəfər booster dozu üzrə peyvənd olunur. Reportaj izləyək.
peyvənd olundum. Hal-hazırda özümü yaxşı hiss edirəm. Və gənclərə, mən yaşlı olan bütün gənclərə vaksinasiya olunmağı tövsiyə edirəm. Fevralın 15-dən 3-cü doza vaksin vurdurmayanlar üçün bir sıra məhdudiyyətlərin tətbiq edilməsi ilə əlaqədar Qazaxda da peyvənd olunmaq üçün müraciət edənlərin sayı artıb. Sıxlığın yaranmamasından ötürü rayon mərkəzi xəstəxanasında 2, diaqnostika mərkəzində 1 vaksinasiya məntəqəsi fəaliyyət göstərir. Eləcə də 33 kənd həkim və tibb məntəqəsində də əhali peyvənd olunur. Hal-hazırda sərhəd kəndlərimizdə də vaksinasiya prosesi aparılır və o cümlədən Böyük Cəfərli, ermənilərinin həmsərhəd olan Böyük Cəfərli həkim məntəqəsində və o da eyni zamanda həmsərhəd kəndlərimiz var, Quşçayırım tibb məntəqəsində, Fərəhli tibb məntəqəsində, Məzəm kəndi hansı ki ermənilərlə 200-300 metr məsafədə yerləşir, orada tibb məntəqələrində də vaksinasiya prosesi həyata keçirilir. Ucqar kəndlərindən olan Cəfərlidə də hər gün təxminən 20 nəfər peyvənd olunmaq üçün müraciət edir. Eləcə də ev şəraitində müalicə alan koronavirus xəstələri həkim məntəqəsində qeydə alınır, müvafiq dərmanlarla təchiz olunurlar. Kəndin 1500-dən artıq sakininin əksəriyyəti artıq booster dozanı da vurdurub. Kəndimizlə Qazağın arasında 15 kilometr məsafə var, ancaq buna baxmayaraq peyvəndləmə işləri çox yaxşı aparılır. Lazım olan vaxtlarda Qazax rayonunun mərkəzi xəstəxanadan həkimlər gəlir, əhalinin peyvəndləmə işlərini çox yaxşı aparırlar. Gəldim həkim məntəqəsinə, peyvənd olundum. Çox yaxşıyam, heç bir narahatçılığım yoxdur. Çox sağ olsunlar, həkim işçilərinə çox razıyam. 100 minə qədər əhalisi olan Qazax rayonunda indiyə qədər 168.500 doza vaksindən istifadə edilib. Gün ərzində təxminən 600 nəfər booster doza üzrə peyvənd olunur. Onların ümumi sayı isə 52.000-i ötüb. Al-Məhməd Nəbiyev, Günel Habilqızı, ASTV Xəbər. Yeri gəlmişkən, COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət də açıqlanıb. Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına görə ölkəmizdə bugünədək vurulan vaksinlərin ümumi sayı 12.982.387-dir. COVID-19-la bağlı statistikaya da nəzər salaq, ötən sutkada 369 yoluxma qeydə alınıb, virusdan 1090 nəfər sağalıb, 17-si vəfat edib. Aktiv xəstə sayı 10.880-dir. Son sutkada yeni yoluxma hallarının aşkar edilməsi ilə əlaqədar 3.860 test aparılıb. Digər mövzularımızla davam edək. Bu il Lənkəranda ötən ilkindən 10 hektar çox sahədə çiyələk yetişdirilib. Məhsulun da çox olacağı gözlənilir. Keçən il 1143 ton çiyələk dərilib, həm daxili, həm də xarici ölkə bazarlarına çıxarılıb. Hazırda istixanalarda becərilən çiyələk yığımı davam edir. Əməkdaşımız Pərvanə Nəhmədqızının sujetinə baxaq. 5-6 ildir çiyələk əkini ilə məşğul olan Lənkəranlı fermer Akif Cəlalov yaxşı gəlir əldə edir. Bu işə 1 hektar sahə ilə başlayıb və artıq 10 hektara çatdırıb. Hətta əvvəllər tərəvəz üçün ayrılan 1 hektarlıq istixanada da bu il çiyələk əkib. Müasir suvarma və istilik sistemi qurulan təsərrüfatda hazırda məhsulun dərimi davam edir. Bizdə əvvəllər keçən il açıq saha var idi. İndi bu təzə sahamızdır. Pardon, bəli. Neçə dəfə yığmışsınız burdan məhsul? 3 dəfə. Bugün 4-cü dəfədir. Yəni sərfəlidir mi? Hansı bazara çıxarırsınız? Bakıya. Müştərilərimiz var. Malımız az çıxır indi. Yavaş-yavaş qalxar malımız. Cənub rayonlarında çiyələyin əsasən Albion, Murano, Kler növləri yetişdirilir. Bu növlər həm yerli iqlimə tez uyğunlaşır, həm də məhsuldarlığı ilə fərqlənir. 1 hektardan 35-40 ton məhsul götürülür. Bu sortların ən sərfəlisi isə Murano sortudur. Çünki Murano sortu daha tez məhsula düşür. Yəni, fevral ayından başlayaraq dərilir və oktyabr-noyabr ayına qədər də təsərrüfatdan məhsul yığmaq olur. 3 gün, 4 gündən bir dəriş edirik. Biraz istili düşdü, günləşi dəriş edirik. Sonra adamlar da çoxalar. Saplağından tutur ki, qoy çürüməsin. O ziyanı qalır, çürüyür.
o bir dənə zədələnir. Yeşil dəkilər görürsün ki, çürük olur. Ona görə məcbur qalırıq, biz onu bir saplaqla dərin. Saplaqla dərəndə buna heç nə olmur. Çələk həssas bitki olduğundan yaxşı qulluq tələb eləyir. Yalnız agrotexniki qaydalara düzgün əməl etməklə yüksək məhsuldarlığa nail olmaq mümkündür. Sənətimiz agrotexniki qullukları vaxtı-vaxtında eləmək. Bak, bu cür yarpaqları görsən, çıxardırsa o şitlilərin içində. Çünki o çürümə verir, seyrəkləşdiririk, havalanma yaxşı geçsin, günəş yaxşı düşsün. Örtülü sahədə ən vacib amillərdən biri də tozlanmanın təmin olunmasıdır. Əks halda kolluqlarda boş çiçəklik yaranacaq və dişiciklər mayalanmayacaq. Buna görə də bu cür müəyyən qurğularla süni şəkildə külək yaradılır ki, bu da tozlanmanı təmin edir. Bu il Lənkəranda 100 hektarda çiyələk əkilib. Açıq sahələrdə əkilən çiyələyin yığımına aprel-may aylarında başlanılacaq. Hazırda həmin təsərrüfatlarda becərmə işləri görülür. Pərvanə Əhmədqızı, Amid Məmmədov, Əfsanə Mehdiyeva, AzTV Xəbər. Sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq, kiçik və orta biznes qurmaq istəyən gənclərə lazım olan dəstək göstərilir. Bu məqsədlə bir çox layihə həyata keçirilir. Belə layihələrin iştirakçısı olmaqla hər kəs arzuladığı sahə üzrə biznes qura, yaxud fəaliyyətini genişləndirə bilər. Dayanıqlılıq naminə ictimai fəaliyyət sahəsinə qoşulan Balakənli gənclərin təcrübəsindən də yararlanmaq mümkündür. Qəmər Mikayılova Balakəndə dayanıqlılıq naminə ictimai fəaliyyət layihəsinin iştirakçılarından biridir. Təlimlərdə fərqləndiyindən mətbəx mebeli, soyuducu, soba, mikser, hava təmizləyici və digər avadanlıqla təmin olunub. Bunun hesabına da arzuladığı çay evini açıb. Məktəblilərin təklifləri, tələblərinə uyğun olaraq şirniyyat növləri burada bişiririk. Məkan olaraq da təklif və tələblərə uyğun məkan seçmişik. Şirniyyat və yemək növlərimizin hər birindən də əhali razı qalır, bəyənilir. Gənclər asudə vaxtlarını səmərəli istifadə etmək üçün toplanırlar və burada intellektual oyunlar, xeyriyyə aksiyaları hətta keçirdirik. İş yaxşı qurulduğundan İAŞ məkanının artıq daimi müştəriləri var. Nahar vasitəsində gəlirik bura, naharımızı edirik. Dincəlirik, hüzur tapırıq. Daha da çox mənim ən hüzur tapdığım bir yerdir. Gənclər üçün, xanımlar üçün, gənclər üçün ailəvi bir yerdir. Daha da çox buna sevindik. Şirniyyatlar görürük burada və hər zaman da razı qalırıq. Fotoqraf və videoqraf Elçin Bodurov da layihəyə qoşulanlardan biridir. Nəticədə artıq köhnələn avadanlıqlarını yeni və müasirləri ilə əvəz edib. Mənə yeni avadanlıqlar verdilər, kamera, kompüter və digər avadanlıqlar verdilər ki, daha keyfiyyətli avadanlıqlar oldu. Bərilərin artmasına təkan oldu. Belə deyim, əvvəl biz kiçik şənliklər, toylarla kifayətlənirdiksə, artıq biz obyektlərin tanıdılmasında, reklam çarxlarının çəkilişində, hazırlanmasında böyük, yəni keyfiyyətli işlər görməyə nail oldu. Hansı ki, bu avadanlıqlar bizə onu imkan verir ki, biz bu işləri görəm. Gənc sahibkarlara bu cür müasir avadanlıqların təqdim edilməsi həm onların çəkilişlərinin daha keyfiyyətli alınmasına, həmçində müxtəlif layihələrin həyata keçirilməsinə böyük köməklik edir. Bölgədə ən çox tələb görən sahələrdən biri də cehiz dəstlərinin hazırlanmasıdır. Gülnar Hacıyeva uzun illər ev şəraitində bu işlə məşğul olub. Amma dayanıqlılıq naminə ictimai fəaliyyət layihəsinin qalib olduqdan sonra ona təqdim edilən avadanlıqla öz iş yerini açmağa nail olub. Tək başına bu qədər avadanlığı almaq həqiqətən də çətindir, mümkün deyildir. Amma ki, bugün biz bu dəstəkdən sonra biz işimizi davam elətdiririk. Cehiz dəstəri hazırlayırıq, yorğan, döşək hazırlayırıq. İşimiz çox gözəldir, işimizdə irəliləyiş var, işimizə xeyli tələb var. Layihə çərçivəsində özünə biznes quranlar indi fəaliyyətlərini genişləndirmək barədə düşünürlər. Artıq onların gənclərə deyəcəkləri sözləri də var. Gənclərə tövsiyəm bundan ibarətdir ki, istəkləri üçün əzmlə çalışsınlar, ən əsası xəyal etsinlər, xəyallarını arzuya çevirsinlər. Nigar Davudova, Ədiqə Mustafayeva, Vüqar Mirzəyev, Nuray Mustafa, AzTV Xəbər.
Sonuncu sujette Salyan şəhərindəki Diyarşünaslıq Muzeyində saxlanılan bir eksponat haqqında danışacağıq. Bu, ötən əsrin əvvəlində Əli bəy Hüseynzadənin redaktorluğu ilə nəşr olunan Həyat qəzetinin ipək parça üzərindəki ilk nömrəsidir. 20-ci əsrin əvvəllərində xalqımızın ictimai-siyasi həyatında baş verən proseslər yeni mətbu orqanın yaradılmasını labüd edirdi. Belə bir şəraitdə Türk qanlı, İslam imanlı, Avropa qiyafəli olalım deyən Əli bəy Hüseynzadənin rəhbərliyi ilə Həyat qəzeti işığızı gördü. Milli oyanışda xüsusi rolu olan bu qəzetin ilk nüsxəsi Əli bəy Hüseynzadənin doğulduğu Salyan şəhərindəki Diyarşünaslıq Muzeyində saxlanılır. Gördüyümüz bu eksponat dahi mütəfəkkir Əli bəy Hüseynzadə tərəfindən 1905-ci ildə çap olunmuş Həyat qəzetinin bir səhifəsidir. Qəzet ipək parça üzərindədir, ərəb əlifbasındadır, Azərbaycan dilindədir. Həyat qəzetinin naşiri Əli Mərdan bəy Topçubaşov, redaktorları Əhməd bəy Ağoğlu və Əli bəy Hüseynzadə idi. Milli ictimai-siyasi fikir tarixinin üç nəhəng simasının səyi nəticəsində yaranan qəzetin nəşrini Azərbaycanlı milyonçu Hacı Zeynalabdin Tağıyev maliyyələşdirirdi. Həyat nəşr olunan ilk gündən Azərbaycan ziyalılarının günün aktual mövzularına dair çıxış etdiyi tribunaya çevrildi. Qəzet kollektivi 36 nəfərdən ibarət idi. Azərbaycan xalqının ən güclü ziyalıları, ən müqtədir insanları, məsələn, Üzeyir Hacıbəyov, Müzəl Əkbər Sabir, Nərman Nərmanov və bir çox qələm sahibləri bu qəzetin ətrafında birləşmişdilər. Və bu qəzet Azərbaycan xalqının həyatında öz rolunu oynadı. Əli bəy Hüseynzadənin əvəzsiz xidmətləri sayəsində xalqın həyatına işıq olan Həyat qəzetinin cəmi 325 sayı dərc olunub. İlk nömrəsi 1905-ci il 7 iyunda, sonuncu nömrəsi 1906-cı il 3 sentyabrda çıxıb. Ədiqə Mustafayeva, Samir Oruc, AzTV Xəbər. Sonda hava proqnozu ilə də tanış olaq. Sinoptiklərin məlumatına görə sabah rayonlarda hava yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi şərq rayonlarında yağış yağacağı ehtimalı var. Duman müşahidə olunacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 13-18 dərəcə isti. Dağlıq ərazilərdə gecə 0-5 dərəcə şaxta, gündüz isə 3-8 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımız isə bir qədər sonra həmkarım Aysel Abbasovanın təqdimatında iqtisadiyyat yenilikləri ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.